Pekində keçirilən ənənəvi yarmarkada Azərbaycanın ixrac yönümlü və rəqabət qabiliyyətli məhsulları nümayiş olunur. Həmişə olduğu kimi bu dəfə də Made in Azərbaycan brendi ilə istehsal olunan məhsullara istehlakçıların böyük marağı var. Pekin şəhərinin ən iri rayonu olan Çayanda təşkil olunan yarmarka əcnəbi ölkələrin məhsullarının və mədəniyyətlərinin tanıdılmasına töhfə vermək məqsədi daşıyır. Azərbaycanın içindəki ticarət nümayəndəliyinin dəstəyi ilə ölkəmiz yarmarkada iki stendlə təmsil olunur. Kənd təsərrüfatı məhsulları, o cümlədən şəraplar, kompotlar, nar şirələri, mürəbbələr çay birinci stenddə satışa çıxarılıb. Nar şirəsi turşməzə özünə məxsus yüngül dada malikdir. Qadınlar bu dadı çox bəyənəcək. Şəxsən mən çox bəyəndim. Digər stenddə isə milli mətbəximizin təamları təklif edilir. Mətbəximizi çox xoşladım, xüsusilə də paxlavanı. Çox yaxşıdır. Oktyabrın 2-sinə dək davam edəcək yarmarkanı 10 minlərlə insanın ziyarət edəcəyi gözlənilir. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.